Hə, indi gəl doğrudan tanış olaq. Mənim adım Rasimdir. Bəs sənin? Cəmilə. İndi gəl hər özündən danışsın. Səndən başlayaq. Yaxşı? Bir babam vardı. Bir də nənəm. Yox, sonra danışaram. Sürəyya qəşəng. Sizin işinizə qarışmaq istəmirəm. Amma ayı o, Şirməmməd ilanı yuvasından çıxarır. Bəs niyə bunu əvvəlcə demirdin mənə? Elə bilirdim, sən də onların adamısan. Mən heç onlara oxşayıram. Sən onlara kömək edirdin. Mən yaxşılıq demək istəyirdim. Süreyya deyir ki, borçları var. Səni aldadırlar. Kənddə özlərini elə fağır aparırlar ki. Amma gizlində sən heç canavar görmüsən. Görmüşəm. Bax, onlar canavara oxşayırlar. Bəs sən onlardan qorxmurdun. Yox, deyəsən onlar məndən qorxurlar. Niyə? Qorxurlar ki, sirlərinin üstünü açım. Sən təklikdən də qorxmurdun. Yox, nədən qorxuydum ki? Hər yanım dəniz, qumluq, cıbbılı kərtənkələlər. Lap şirmayı kimi hamardılar. Bilirsən, dəniz bulanıq olanda balıqlar elə bil keyləşirlər. Əllə tutmaq olur. Bir də, bilirsən, qışda da çimirəm dənizdə. Bilirsən, qağayılar da danışa bilir. Bəs sən niyə danışmırdın? Nəcəfi cırmaqlayanda məktəbimizə gedib üzünü göstərirdi. Deyirdi ki, mən dəli olmuşum. Sən də gedib sözün düzünü deyəydin. Utanırdım. Bəs yoldaşların haradaydı? Orada 7 sinif vardı. Qurtaran kənddən gedirdi. Lap elə belə ömrünü çürüdəcəydin. Bəs indi? Onda niyə qayıdırsan ora? Harada yaşayacaqsan? Bax, sən nə istəyirsən? İstədiyim, bax bu yoldur. Yadımdadır, ağac əkdik.